Axırınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Albalıdayıq, Albalığın gözəl bir yerində. 3 sotdan artıq torpaq sahəsinin üzərində 100 kvadrat sənəd bələdiyyə, kommunallar var, qiymət 70 min manat. Şəxsi həyət evimiz çıxıb. Əşyalar qalır. Əşyalar götürülür, həyət təqdimatını edək. Sağ tərəfdə fikir verin. Belə bir yeri var. Həyətdə sanuzelinə qədər var. Gəl qardaşım, gəl qabaq hissəsini göstərək. Həyətə də maşın rahatlıqla daxil olur. Evin sol tərəfində də keçidi var. Evi tam ətraflı göstərib də izləyicilərimiz tam hissəsində. Giriş hissəsini də göstərəcəm tam şəkildə. Və daxil olaq evin içərisinə digər otaqlarını təqdim edirik sizlərə. Keç qardaşım, otağı göstər. Belə deyil, 3 otaq, bir mətbəxdən ibarətdir. Onu da nəzərinizə çatdıraq ki, istilik kombidir. Və keçək digər otağı da göstərək, təqdim edək. Göstərək. Mətbəxini göstərək. Təqdim edək mətbəx. Belə deyək, qapısına qədər asfaltı həm yeri yaxşıdır, həm havası gözəl. Sanuzel təqdim edək. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Albanın gözəl bir yerində Lüthat marketə yaxındır. İstipollu, istilik kombidir. Torpaq sahəsinin üzərində şəxsi tikili 5 daş qapısına qədər asfaltdır. Sənəd bələdiyyə qiymət 70 min manat. Səhifəmizi izlədiyiniz üçün.